xoş gördük. Bugünkü araşdırmamızda biz bir qədər qaranlıq, bir o qədər də sir dolu bir dünyaya baş vururuq. Söhbət İctimai Televiziyanın səs-küy yaradan yeni layihəsindən Bölmə serialından gedir. Biz bugün sadəcə ekranda gördüklərimizi deyil, o sərt reallığın arxasında gizlənən həqiqətləri, bu dünyanı yaradanların fəlsəfəsini incələyəcəyik. Hazırsınızsa, gəlin vaxt itirmədən bu həyəcanlı hekayənin dərinliklərinə enək. Təsəvvür edin, ovçu ovunun kim olduğunu, necə hərəkət etdiyini bilir, amma onun üzünü heç vaxt görməyib. Nə baş verərdə? Baxın, hekayənin ən cazibədar və bəlkə də ən ürpərdici tərəfi məhz budur. Polislər uzun illərdə axtarışda olan böyük bir narkobaronun izinə düşüblər. Amma ortada çox böyük bir detal əskiydi. Onun simasını heç kim tanımır. Bu sir bizi ilk saniyələrdən etibarən olduqca gərgin bir pişik siçan oyununun tən ortasına atır. Bilirsiniz, bu hekayəni belə təsirli edən nədir? Ekranda gördüyümüz bu dəhşətli hadisələrin tamamilə real cinayət işlərinə əsaslanması. Yəni, qarşımızdakı sadəcə uydurma bir triller deyil. Bayaq dediyim o simasız narkobaron var ha, o maddə paylanmasında, kuryer işlərində xüsusi olaraq azyaşlı uşaqlardan istifadə edir. Və bütün bu qaranlığın fonunda biz polislərin necə ağır şəraitdə çalışdığını, şəxsi və məişət problemləri ilə necə vuruşduğunu, cinayətin onların həyatını necə darmadağın etdiyini görürük. Bu da serialı inanılmaz dərəcədə inandırıcı və çılpaq edir. Yaxşı, bəs bu qaranlıq və realistik dünyaya necə daxil ola bilərik? Rejissor Emil Quliyevin ərsəyə gətirdiyi Bölmə ITV-də yayımlanır. Ümumilikdə 8 seriyadır və hər biri təxminən 40-45 dəqiqə çəkir. Janr olaraqsa dram, detektiv və thrillerin çox gözəl bir sintezidir. Təbii ki, Emil Quliyevi Əqrəb mövsümü və Körpü kimi layihələrdən yaxşı xatırlayarsınız, ona görə də baxmağa dəyərmi deyə heç bir tərəddüdə yer qalmır. Amma burada çox kəskin, maraqlı bir təzad var. Bir tərəfdə anar obrazı, yeraltı dünyada sağ qalmağa çalışan, emosiyalarını gizlədən, çox danışmağı sevməyən sərt bir polis. Digər tərəfdə isə onu canlandıran insan. Səmimi Fərhad, özünün də dediyi kimi təsadüfən aktyor olmuş, daxili dünyası zəngin və keçmişinin o ağır yüklərini çiynində daşıyan fəlsəfi bir sənətkar. İki tamamilə fərqli qütbün bir bədəndə necə belə mükəmməl birləşdiyi adamı həqiqətən heyrətləndirir. Bəs aktyorun bu dərin daxili aləmi hardan gəlir? Bunun cavabını tapmaq üçün Səmimi Fərhadın həyat yoluna qısa bir nəzər salmalıyıq. O, əsl axtarış adamıdır. Uşaqlığı Laçının o sünkar təbiətində keçib. Amma cəmi 12 yaşında olanda müharibənin acı reallığı ilə üzləşib və məcburi köçkün düşüb. Gəncliyində isə özünü haralarda sınamayıb ki, rəssamlıq, rəqs, musiqi və yalnız 2000-ci illərdə nəhayət teatr və kinoda öz əsl yerini tapıb. Baxın, məhz bu uzun, kəşməkeşli səyahət onun anar obrazına qatdığı o qeyri-adi dərinliyin sirridir. Və ən həssas nöqtə, onun o sərt simasının arxasındakı adamı tanımaq üçün çox dərin bir yarasına toxunmalıyıq. Müharibədən az əvvəl Laçında baş vermiş bir uşaqlıq xatirəsi. Səmimi danışır ki, 10-11 yaşlarında olanda kiçik bir oyuncaq tirlə ağacdakı balaca bir sərçəni vurur. Sərçə ilə ordaca budaqdan asılı vəziyyətdə can verir və bilirsiniz ən pis nədir? Onlar Laçından didərgin düşənə qədər o sərçə günlərlə həmin budaqda asılı qalır. Öz sözləri ilə desək, mən o sərçədən üzr istəyə bilmədim. O mənim travmamdır. Mənbələrdən öyrənirik ki, o, illər sonra Laçına ilk dəfə qaydanda, inanın, evindən əvvəl gedib həmin ağacı, həmin sərçəni axtarıb. İndi isə küçədən onlarla sahibsiz iti himayəsinə götürüb baxır. Bəlkə də bununla o kiçik sərçənin qarşısında günahını yumağa, bir növ təbiətdən üzr istəməyə çalışır. Yəni, anar kimi kobud görünən bir obrazın bizə inandırıcı gəlməsinin təməlində məhz bu cür həssas bir daxili aləm dayanır. Səmiminin sənətə baxış bucağı da bir xeyli fərqlidir. Təsəvvür edin, o deyir ki, mən əslində aktyor deyiləm. Bəli, tam olaraq belə deyir. O bunu zərurətdən aktyorluq adlandırır. Yəni planlı şəkildə deyil, ehtiyacdan, həyatın diktə etdiyi o gözlənilməz şərtlər altında bu yola girmək. Bayaq dediyim o yarımçıq qalan musiqi, rəssamlıq həvəsi onu məcbur edib teatra gətirib. Bəlkə elə buna görə də rollarına heç bir şablona sıxmayan, tamamilə instinktiv prizmadan yanaşa bilir. Onun sənətə necə ciddiyyətlə yanaşdığını görmək istəyirsinizsə, sadəcə bu fikrinə qulaq asın. Teatr sözün yaxşı mənasında vampirdir. O səndən vaxt istəyir.
Səmimi üçün teatra səti yanaşmaq deyə bir şey yoxdur. O qədər ki, bir dəfə şəhərin xaosundan uzaqlaşmaq, beynini təmizləmək üçün hər şeyi atıb Şəki Dram Teatrına qaçmalı olmuşdu. Bu adam özünü sənət üçün sözün əsl mənasında fəda edir. Yaradıcılıq prosesi. İndi isə gəlin bölmənin pərdarxası məqamlarına nəzər salaq. Bəs yaxşı, belə fərqli fəlsəfəsi olan bir aktyor bu layihəyə necə gəlib çıxdı? İnanın, kasting prosesinin özü hekayə qədər maraqlıdır. Deməli, əvvəlcə bu rola tam başqa bir aktyor Amid təsdiqlənir. Hətta onun üçün xüsusi geyimlər alınır. Lakin son anda qrafik uyuşmadığına görə layihədən çıxmalı olur. Rejissor yeni baş rol axtarışına çıxanda Bilin səmimi neynir? Bütün o ənənəvi qaydaları bir kənara qoyur, özünün şəkillərini birbaşa Emilə göndərir və arxasınca belə bir səs mesajı atır. Mən ola, sən qəhrəman axtarırsan. Emil Quliyev də dərhal zəng edib onu baş rola təsdiqləyir. O bircə anlıq özünə inam sübut etmişdi ki, bu rol məhz ona aiddir. Bəs çəkiliş meydançasının özündə vəziyyət necə idi? Adətən belə ağır janrlı çəkilişlərdə qışqırıq, xaos baş alıb gedir, elə deyilmi? Amma Emil Quliyevin setlərində bunun tam əksi yaşanır. Meydançada hətta pıçıltı ilə danışırlar. Rejissor aktyorların instinktlərinə tam güvənir. Hər hansı bir problem varsa, sakitcə müzakirə edib həll edirlər. Belə sağlam bir mühit olanda isə, təbii ki, aktyor tamamilə rolun içinə girir və ortaya bu cür orqanik bir iş çıxır. Baxın, məhz bu təbii oyunun ən bariz nümunəsini ikinci seriyada görürük. Bəli, söhbət o məşhur, qəhrəmanın üzərinə silah çəkildiyi həyəcanlı səhnədən gedir. Gəlin, dürüst olaq. Başqa seriallarda bu səhnəni necə çəkərdilər? Kamera anidən aktyorun üzünə yaxınlaşar, şişirilmiş bir panika olar, qəhrəman donub qalar, bildiyimiz klassik şablonlar. Amma burada komanda tamamilə minimalist realizmi seçib. Silah tuşlananda səmimi dayanmır, boş-boş baxmır, çox çevik bir reaksiya verir. Çünki real həyatda ölümlə üz-üzə gələndə bədənin instinkti elə budur, donub qalmaq yox, canını qurtarmaq. Bax, bu kiçik görünən nüanslar serialı o bayağı dramalardan qoparıb birbaşa reallığa bağlayır. Təbii ki, belə ağır bir xarakteri yaşamağın aktyorun özündə buraxdığı bir iz də var. Səmimi qeyd edir ki, anarın dərisinə girdikdən sonra bir şeyi tam aydın dərk edib. Polislərin real həyatda çəkdiyi o psixoloji və fiziki yük, sən demə, onun əvvəllər təsəvvür etdiyindən ən azı 5 dəfə daha ağırdır. Çünki biz çox vaxt unuduruq ki, polislər də insandır. Aktyor bunu o qədər gözəl ifadə edir ki, onlar o qədər cinayətlər, dəhşətlər görürlər və yenə də evə, öz ailələrinin yanına dönməlidirlər. Bir düşünün, o qədər stres, o qədər qanqadar və bütün bunlardan sonra evə gəlib adi bir insan olmaq məcburiyyəti. Bölmə məhz bu görünməyən fədakarlıqları, həyatın o qaranlıq və ağır tərəflərini tam səmimiyyəti ilə bizə göstərir. Beləliklə, bugünkü izahımızın sonuna gəlib çatdıq. İndi isə qərar sizindir. Siz bölmənin bu qaranlıq, mürəkkəb, lakin bir o qədər də gerçək dünyasına daxil olmağa hazırsınızmı? Əgər ekranlarda eyni tipli, pafoslu hekayələrdən yorulmusunuzsa, buna mütləq şans verməlisiniz. Sonda isə özünüzə bu sualı verin. Bizim təhlükəsizliyimiz və rahatlığımız üçün hər gün öz psixologiyasını qurban verənlərin əsl hekayəsi görəsən nə qədər dərindir? Dinlədiyiniz üçün təşəkkürlər, növbəti təhlillərdə görüşənədək.